Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Son günlər erməni vandalları yenidən ateşkəsi pozmaqla sərhəddəki gərginliyi davam etdirirlər. Bugün isə Tovuz istiqamətində mövqelərimiz ateşə tutulub. Vəziyyət belə davam edərsə müharibə yenidən başlaya bilərmi? Məsələ ilə bağlı deputat Bəhruz Məhərəmov son xəbər azı açıqlama verib. O bildirib ki, son dövrlər intensivləşən erməni təxribatı bölgədə yaranmış köklü reallığa heç bir təsir edə bilməz. Əgər bu insidentlər bir dəyişikliyə səbəb olacaqsa, o da yalnız və yalnız Azərbaycanın hərbi siyasi rolunun daha da güclənməsi, Ermənistanın isə xəritədən silinməsi formasında baş verə bilər. İrəvan elə bir güc sahibi deyil ki, bizim rəqibimiz olsun, xüsusən də mövcud hərbi siyasi güc balansı fonunda. Heç şübhəniz olmasın ki, bunu Ermənistanda da hər kəs yaxşı başa düşür. Lakin indiki halda təxribat və gərginlik İrəvana ağır daxili siyasi vəziyyətin nizamlanması üçün bir vasitə olaraq lazımdır. 3-5 terrorçunu əskərlərimizin qarşısına çıxarmaqla əslində İrəvanda daxili qruplaşmalar bir-birini hədəfləyir. Lakin əgər gedişatdan biz də zərər görürüksə, şəhidlərimiz və yaralılarımız varsa, təbii ki, proseslərin öz-özünə axarına düşməsini gözləyə bilməliyik. Bizə tuşlanan istənilən silah törədilən hər bir təxribat ermənilərin olmayan dövlətçiliyinin sonuna bir addım daha yaxınlaşmaları deməkdir. Əmin ola bilərlər ki, 30 illik hazırlığa malik bir ordunu 44 günə məhv edən dəmir yumruq ötən bir ildə güc və imkanlarını təcrübəsini qat-qat artırıb yenidən Ermənistanın belini qırmaq üçün ordumuza Müzəffər Ali Baş Komandanın bir əmri və saylı günlər lazımdır. BMT Nizamnaməsinin 25 və 51-ci maddələrinə uyğun olaraq bizim öz təhlükəsizliyimizi təmin etmək üçün təcavüzkarı tam zərərsizləşdirmək, bu məqsədlə profilaktik tədbirlər görmək hüququmuz var.